Toyuqlar haqqında bu 5 faktı bilirdinizmi? Cücələr hələ yumurtanın içində olarkən anaları ilə səs vasitəsilə əlaqə qururlar. Toyuqlar 100-dən çox fərqli toyuğun və insanın üzünü yadda saxlaya bilir. Toyuqlar qısa müddətli qaçışda 15 km/saat sürətə çata bilirlər. Toyuqlar hər gözü ilə fərqli şeyə fokuslana bilirlər. Bir gözü ilə yemə, digər gözü ilə də ətrafa nəzər yetirirlər. 5-ci fakt isə toyuqlar sabit və təhlükəsiz yerə öyrəşdikdə yalnız orada yumurtlayırlar. Sadə görünürlər, amma toyuqlar ağıllı və müşahidəçi canlılardır. Onlar haqqında daha maraqlı məlumatlar əldə etmək üçün Bizim Toyuqlar kanalına abunə olun.